Bunun altın deşiğini kesmeye bak. Bunun altın deşiğini kesmeye bak. Lazım olur yani. Selam dostlar, hoş gördük her birinizi. Dostlar, bugün çörek hamuru katıram. Yupyoşka çöreği hazırlayırıq. Özbek mətbəxinə aiddir. Yupyoşka dostlar, yapışmaq deməkdir. Yəqin ki, təndirə yapışmaq üçün deyilir o söz. Dostlar, 4 kilogram undur. 3 dadına görə, yəni duzlu, duzlu serum var, duzlu. 20 gram maya tökürük, yanı 2 xörək qaşığı. Unumuz çox olduğu üçün. 150 gram kərə yağıdır. İsti su ilə xəmir yoğururam. Burada 2 litr sudur.
sonra 15 dəqiqə kündədən durduqdan sonra orta hissəsini nazik. Dostlar, belə bir alətdir, amma bu ət üçündür, xəmir üçün olanı var. Bir izləyicimiz Tümendə yaşayır. Çox sağ olsun, ona təşəkkür edirəm. O günlərim mağazaya girib, mənə canlı-canlı görsədir ki, bir dənəsi sizə almışam, bu çörəyin ortasını, bəzək vuranı. Təşəkkür edirəm o izləyicimizə də. Bəzəklər qoyuram. Dəyərli izləyicilər, yadınızdasa payızda bu soğanları basılmışdıq artıq, görsünüz, hamısı çiçəkləyib, artıq torpağa basılmaq vaxtıdır. Köşə baxdana yine. Dostlar, heç fikirdə yox idi, amma istədim hazırlayam. Elə xəmir qatdığım ləyəndə sütlü çörək qatıram. Kömbə deyirlər. Dolu nəlbəki. Onu götürdüm. Biraz yarım çıxdı deyə, biraz artırdı. 300 qram kərə yağını yumac eləyirəm. Stəkan şəkər, bir xörək qaşığı maya, bir
3 ədəd yumurta, stəkən yarım süddür, üzərinə də qaynar stəkən yarım su tökürəm. Çay qaşığı da sarı kök tökdüm süddən suyun qarışımına. Təxminən 1 stəkan qaldı qarışımına. Ya Allah. Samir. Ha.
Şirma. Değerli izleyiciler, deyirlər ki, hər dəfə bu stolun üstündə yaşıl mürəbbə nədir? Bu badam mürəbbəsidir. Keçən söz vermişdi eləməyə gecikdik. Əslində badam mürəbbəsi süd dolandı. Çiğdi bərkməmiş olur. Bu illər inşallah reseptini paylaşacağıq. Dört tanesi kalır. Onu da o başta kızıl gül basılmışım, bu tepe basılmışım. Bak ortaya, orada biri var ya, ağlardan biri orada. Harada? Bu ortada. Ben araladım. Ülke var ya. He, bilmiyorum. Ben kömürler bazı yandırıyorum. Oh, bellissimo. Very tasty.
yoksa istedi. Bir de göstermek için kesin ki neler çıktı. Çok istedi.